İşğaldan azad edilmiş torpaqlarımızda da növbədənkənar parlament seçkiləri böyük seçici aktivliyi ilə müşahidə edilir. Səhər saatlarından başlayaraq seçicilər məntəqələrə gələrək səs verirlər. Hal-hazırda olduğumuz 122 saylı Xankəndi seçki dairəsinin 14 saylı seçki məntəqəsində də seçici fəallığı var. Bu məntəqə üzrə 872 namizəd qeydə alınıb. 3 müşahidəçi hal-hazırda seçkiləri izləyir, yerli müşahidəçilərdə ancaq beynəlxalq müşahidəçilərin də gəlmə ehtimalı var. Məntəqə sədrindən aldığımız məlumata görə seçicilərin sayında artma ehtimalı var. Çünki işlə bağlı Xankəndiyə ezam olunan şəxslər qeydiyyatda olduqları ərazilərdən çıxarış vərəqəsi alaraq gəlib bu məntəqədə səs verə bilərlər. Qeyd etdiyim kimi məntəqədə seçicilər üçün normal şərait yaradılıbdır. Seçicilər məntəqəyə daxil olaraq istədikləri namizədə müstəqil və demokratik şəkildə səs verə bilirlər. Qarquliyev, müşahidəçi, seçicilər üçün hər bir şərait yaradılıb, heç bir maneə yoxdur. Hər biri də böyük həvəslə, böyük inamla öz seçicilərin namizədə səs verirlər. Əliyev Niyazi Feruzoğlu. Şu günkü günə Allah şəhidlərimizə rəhmət eləsin, qazılarımıza can sağlığı versin. İşğaldan azad olmuş torpaqlarımıza çalışdığımız üçün Xankəndində təşkil olunan seçki məntəqəsində səsimizi veririk. Bir daha sizə də minnətdaram ki, belə bir gündə çəkiliş aparırsınız. Xankəndi 122 saylı dairənin 14 saylı məntəqə sədri İmran Mirzəyev. Bəli, təqribə bir saata yaxın məntəqəmiz açıq elan edilib və seçkilərin fəallığı yüksək səviyyədə davam edir.